Mürekkep bir iş durumu başımızda. Yani tesavvür etmek lazımdır ki çok gergin, mürekkep ve çok büyük enerji sarf eden işler durur. Bunlar hamısı kanı zehirlenmiş milletçi dairelerdir. Yani milleti idare ettiler. Bunun başka halin içerisinde de hepinden artık radikal milletçiliği ehvalı hülyesinde olan adamlar var. Hele ki Azerbaycan ordusu yalnız Xankəndinin etraf hisselerindedir, giriş kapsalarındadır. Bu hisselerde de Azerbaycan'ın milli bayrağı kaldırılıbdır. Ama Xankəndinin içerisinde tutalım ki, her hansı bir temizleme işleri aparmak veya nezaret müşyalarını hayatta geçirmek, buna benzer Azerbaycan hakimiyyətinin varlığını təsdiq edəcək digər adli quşların burada mənzillənməsini təmin edəcək tərəfə adımlar atla bilmir. Amma Ağdərələyə tam nəzarət edirik, sonra əskərlərə tam nəzarət edirik, kəndlərə nəzarət edirik. Məsələn, tərtər sahibi darmadağın edilmiş olsa da bir neçə Azərbaycan kəndi var, Çərəkdar, Umudlu, yuxarı Güneypəyə, aşağı Güneypəyə və başqa da bizim kəndlərin hamısı uğrumuzun nəzarəti altındadır. O cümlədən də Pərpər, Şahir, Sərsək, Duanları, Xocalı, Xocalıyan bunların hamısının üzərində Azərbaycan ordusunun nəzarəti təmin edilibdir. Yalnız Xankəndi və onun ətrafında bir neçə kənd Azərbaycan ordusu onu götürə bilər, amma onu götürməyin mənası yoxdur. Çünki əhali çoxu çıxıb gedibdir və ölkədən qaçış prosesi çox sürətlə həyata keçir. Mənə bir gəlir ki, Rusiya sülhməramları Xankəndindən çıxmaq istəyən insanlara helikopterlər verir və helikopterlər vasitəsilə onlar Ermənistana daşınırlar. Bundan başqa Laçın sərhəd buraxılış məntəqəsindən də iri tutumlu, orta tutumlu avtobuslarla da adamların daşınması prosesi ardıcıl surətdə həyata keçirilir. Bunlar nə qədər çox aradan çıxsa bir o qədər yaxşıdır. Hətta da mənə belə gəlir ki, o Logen Vardanyan deyilən tipin özünün də yəqin ki, açıq qaçıqlarının çıxacaq, ayıqlarının yanda və başqaları da. Bu məsələdə mənim zənnimcə Rusiya tərəfi onların həyatına təminat verir və onlar bugün ya sabah Rusiya sülhməramlarının köməyi ilə onların verdiyi helikopterlərdə Azərbaycan ərazilərinin eləcə də artıq bizim nəzarətimiz altında olan Xankəndini tərk edəcəklər. Proseslər sürətlə gedir, amma biz mənim zənnimcə biz bu istiqamətdə daha çox qüvvə toplamalıyıq. Bu qüvvələr həm hərbi qüvvələr olmalıdır, həm mülki qüvvələr olmalıdır. Mülki qüvvələr deyəndə mən ilk növbədə idarə etmə aparatının üzvlərini, idarə etmə məmurlarını və digər kateqoriyadan olan və bu bölgələrdə idarə etmə proseslərini Azərbaycandakı idarə etmə proseslərinə uyğun şəkildə qurmanı sürətlə həyata keçirən məmurlar ordusunun nəzərdə tutulur. Sözsüz ki, Azərbaycan polisi artıq buraya xeyli qüvvə göndərməlidir, daxili qoşunlar buraya xeyli qüvvə göndərməlidir. Çünki hücum edilən, hərbi əməliyyat edən bölgələrdə yalnız hərbiçilər idi. Amma elə xeyli boz yerlər deyirlər, boz yerlər var ki, burada nə mülki əhali var, nə ordu var, başlı-başına buraxılmış yerlər. Və biz həmin yerlərə nə qədər nəzarət etdik, bərpa etdik və orada yaşamı təmin etsək, bu bir qədər bizə daha çox uğurlar gətirə bilər.